Ötən gecə Hacıqabılı Horadiz yolunun Sabirabad rayonu ərazisinə keçən hissəsində İmişli rayon Göbəytala kənd sakini Şükürov Eldar Zeynaloğlu idarə etdiyi yük avtomobili ilə Sabirabad rayon istiqamətində hərəkətdə olarkən eyni istiqamətdə hərəkətdə olan Bakı şəhər sakini Şahbazov Yaşar Qafaroğlunun idarə etdiyi mini avtomobili ilə toqquşub. Nəticədə yük avtomobili idarə etmədən çıxaraq yolun kənar hissəsində aşıb. Avtomobilin sürücüsü Eldar Şükürov müxtəlif dərəcəli bədən xəsarətləri alaraq Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Avtomobilin yük yerində olan mişardaşları yola töküldüyünü magistral yolda bir müddət hərəkət məhdudlaşıb. Yolda uzun zolaqlı tıxac əmələ gəlib. Daha sonra isə xüsusi texnika vasitəsilə yola səpələnmiş mişardaşları təmizlənərək hərəkət bərpa olunub, faktla bağlı araşdırma aparılır.